Dünyaya hükmetmek isteyen bir çox qüdrətli hökmdarlar misilsiz servetlerini cavanlaşmağın formulu müqabilində qurban verməyə hazır olublar. Qədim loğmanlar və təbiblər daimi həyat mənbəyini harda axtarmayıblar ki? Və bütün izlər dünyanın ən qədim və mistik yerlərindən biri olan Altay dağlarına gətirir. Yerli sakinlər Altay dağlarının bu əsrarəngiz təbiətinin insana möcüzəvi təsir edən xüsusi energetikası olduğuna əmindirlər. Haqqında əfsanələr gəzən Altay təbabətinin unikal metodikası sizcə nəyə əsaslanır? Altaydakı kurganların birindən tapılan və eramızdan əvvəl 168-ci ilə aid olan əlyazmada 52 xəstəliyin çarəsi olan Altay maralının buynuzundan və müxtəlif bədən üzvlərindən qanla qarışdırılaraq hazırlanan möcüzəvi məhlullarla hazırlanmış vannalardan söz açılır. Qədim Altay mifologiyasında xaqanların öz güclərini qoruyub saxlamaq və öz nəsillərini artırmaq üçün maralların tacı sayılan buynuzlarından şamanların hazırladığı möcüzəvi vannalar ilə bağlı məlumatlar var. Belə görünür ki, bu vannalar orqanizmin bərpası, tonusun yüksəlməsi, cavanlaşma üçün əvəz olunmaz vasitə kimi təsdiqini əsrlərin sınağında tapıb. İndi isə uzaq Altaydan qaydaq öz cənnət diyarımıza, Altı Ağaca. Çünki məhz Xızının iqliminin Altay marallarının bəslənməsi, adaptasiyası üçün tam uyğun olmasına əmin olduqdan sonra Cənnət Bağı Altı Ağac İstirahət Mərkəzinin ərazisində ölkəmizdə ilk və yeganə maralçılıq təsərrüfatı yaradılmasına qərar verdik. Bu da onun bazasında fəaliyyətə başlayan Altay Tacı Müalicə Mərkəzi. Müalicə kompleksinin və maral təsərrüfatımızın müasir infrastrukturu Altaydan dəvət olunmuş peşəkar həkimlər və texniki mütəxəssislərlə müştərək qurulub. 1155 kvadrat metrlik ərazidə tikilən müalicə mərkəzi gün ərzində 120 nəfərə tibbi xidmət göstərə bilər. Bütün həkimlərimiz Altayda xüsusi təkmilləşmə kursu keçiblər. Altayın tacı müalicə mərkəzinə gəldikdən sonra qeydiyyata alınırsınız. Həkimlərimiz səhətinizlə bağlı şikayətlərinizi dinləyərək müayinə etdikdən sonra sizə pant vannaları və digər yardımcı prosedurlarımız üçün individual müalicə proqramı təyin edir. Marallar ildə bir dəfə buynuzlarını dəyişirlər. Buynuzlar sümükləşmədən kəsilərək götürülür, xüsusi üsullarla qurudulur, onlardan vanna və dərman vasitələrinin hazırlanmasında istifadə olunur. Möcüzəli, tərkibində təbiətə məlum olan 22 amin turşusu mövcud olan maral buynuzundan hazırlanan vannalarda orqanizmimiz üçün vacib olan zəngin mineral maddələr, mürəkkəb üzvü birləşmələr, hormonlar və vitaminlərin ən münasib nisbəti var. Bizi cavanlaşmağa, ölməkdə olan neyronlarımızı yenidən aktivləşdirməyə qadir. Qüvvə də bax burada gizlənib. Dərimizlə ani təmasdan artıq toxumalarımızda güclü gəncləşmə, bərpa prosesi başlanır və get-gedə sürətlənir. Maral buynuzu ferment və hormonlarla çox zəngin olduğu üçün ondan alınmış maddələr tibbdə geniş tətbiq olunur. Maral buynuzu vannaları müxtəlif xəstəliklərdə tətbiq olunur. Belə ki, bu xəstəliklər ürək-qan damar sistemi xəstəlikləri, xüsusilə aterosklerotik kardiskleroz, hipertaniya xəstəliyi ikinci A dərəcədə, əsəb sistemi xəstəlikləri, radikulitlər, nevritlər, poliradikulonevritlər, qan dövranının başqa sistem xəstəlikləri, məsələn, damar sistemi xəstəliklərində, trombozda, obliterasiya edici endotritdə və s. damar xəstəliklərində tətbiq olunur. Maral buynuzundan alınan materiallar daha çox insanın cinsi sisteminə təsir elədiyi üçün cinsi hormonların çatışmamazlığı nəticəsində baş vermiş xəstəliklərdə bu daha geniş tətbiq olunur. Belə ki, sonsuzluqda, istər qadın sonsuzluğu olsun, istər kişi sonsuzluğu olsun, potensiyanın zəifləməsi halları, bu hallarda maral buynuzundan tətbiq olunmuş vannalar geniş effektə malikdir. Maral buynuzu vannaları orqanizmin immunitetini qaldırır, müqavimətini artırır, potensiyanı gücləndirir, qadın və kişi sonsuzluğunu aradan qaldırır, maddələr mübadiləsinə təsir etməklə artıq çəkidən azad olmağa kömək edir ki, bu da kosmetoloji böyük əhəmiyyətə malikdir. Həmçinin xəstələrin cavanlaşmasına kömək edir.
sidr ağacından hazırlanmış bu fitoçəlləklərdə maral buynuzundan və altayın şəfalı otlarından hazırlanmış konsentrasiyasına ətirli müalicəvi yağlar da əlavə edilir. Onların xeyirli xüsusiyyəti xüsusi ötürücüdən çəlləyə verilən buxarın hesabına orqanizm tərəfindən daha asan mənimsənilir. Bu vannalar mərkəzi sinir sistemini möhkəmlədir və bərpa edir. Stressləri götürür, kroniki yorğunluq sindromunu aradan qaldırır, qan dövranını tənzimləyir, əzələ yorğunluğunu çıxarır, immuniteti gücləndirir, cavanlaşdırıcı və kosmetoloji effektə malikdir. Altay Dazı Müalicə Mərkəzində pant vannalarının və maral buynuzundan alınan məhsulların köməkli ilə kosmetologiyada çox əvəzlənilməz bir effekt əldə etmək mümkündür. Müasir dermatologiyada və kosmetologiyada xanımların rastlaşdığı müxtəlif bir problemlər olur. Misal üçün, dərdə olan səpkilər, qızartılar, quruluq zamanı və digər iltihabi, qeyri-iltihabi proseslərdə dediyimiz bu maral buynuzuna alınan vannalar, maskalar köməklə bir çox problemlərdən tam qurtulmaq mümkündür. Və burada bir məsələni vurğulamaq istərdim ki, maral buynuzunun heç bir kimyəvi maddələrdən olmadığına görə tam təbii mənbədən olduğuna görə bu tam ziyansız və tam əlavə yan təsirsiz olan bir prosedurlardır. Altayın Tacı Müalicə Mərkəzində müalicə üsullarından biri də müalicəvi çaylar, ballı məlhəmlər və xüsusi imalələrdir. Min bir dərdə dərman olan şəfalı otlar və çiçəklər qədim və sirli Altay dağlarından toplanaraq, unikal metodika əsasında qurudularaq xüsusi çaylar hazırlanır. Maralın müxtəlif hissələrindən xüsusi metodlarla hazırlanan imalələrimiz sizin daxili orqanlarınızı təmizləyərək qəbul etdiyiniz pant vannaları və fitoçəlləklərlə birlikdə kompleks müalicə kimi çox güclü effekt verir. Pant vannalarının əsas tərkib hissəsi maral buynuzudur. Maral buynuzunun tərkibində isə 22-dən artıq amin turşusu və bir sıra mikroelementlər vardır. Əgər siz iş qabiliyyətinin aşağı düşməsindən, cinsi zəiflikdən, reproduktiv funksiyanızın olmamasından, gecə yuxusunun olmamasından, aşağı qan təzyiqindən əziyyət çəkirsinizsə, bu zaman pant vannalarının müalicəvi xüsusiyyətindən istifadə edə bilərsiniz. Pant vannaları bir sıra xəstəliklərdə özünün çox güclü təsirini göstərir. Bunlardan aşağıdakıları sadalaya bilərik. Osteoxondrozda, eləcə də digər dayaq hərəkət sistemi xəstəliklərində çox güclü ağrı kəsici və stimulator kimi təsir göstərir. Bildiyimiz kimi bu cinsi pozğunluqları da özünün çox yaxşı güclü gücləndirici, tonuslandırıcı bir xüsusiyyətini göstərir. Pant vannaları kişilərdə bir sıra komplekslər yaradan cinsi zəifliyin tam aradan qaldırılması üçün yaxşı bir vasitədir və eyni zamanda tam zərərsiz təbii bir vasitədir. Eyni vaxtda qadınlar üçün hormonal stimulator kimi təsir göstərir. Pant vannaları ilə müalicədə temperatur individual seçilir. Temperatur minimal 37 dərəcə, maksimal 39 dərəcə olmaq şərti ilə hər bir xəstəyə uyğun şəkildə seçilir. Pant vannaları ilə müalicə 6 kurs minimal sayılır, tam müalicə kursu isə 12 kursdan ibarətdir. Cənnət Bağı Altı Ağac İstirahət Mərkəzindəki açıq və qapalı hovuzlar, kanat yolu, zoopark və bir çox maraqlı xidmətlərimiz bu müalicə müddətini sizin və sevdikləriniz üçün daha unudulmaz edəcək. Unutmayın, hər bir insanın yeryüzündəki cənnəti sevdiklərinin və onu sevənlərin yanındadır. Xızı dağlarının ətəklərindəki Altı Ağac Vadisində təmiz, bol oksigenli havası müalicə, istirahət və əyləncə kompleksi ilə ilin hər fəslində bambaşqa bir cənnət bağı sizin yolunuzu gözləyir. Cənnət Bağı Altı Ağac İstirahət Mərkəzi.